Salam, hər vaxtınız xeyir olsun. Dəyərlilə izləyicilər, əziz şagirdlər. Bu videomda sizinlə 5-ci sinif ingilis dili dərsi əsəti 1-ci hissədən 7-ci bölməni, yəni Around Town bölməsinin ABC, yəni hər üç variantı birdən işləməyə çalışacağam. Gəlin vaxt itirmədən keçək dərslərimizə. My home city, mənim doğma şəhərim. My home city is Baku. Mənim doğma şəhərim Bakıdır. It's a very large and ancient city. O çox böyük və qədim şəhərdir. 2 million people live in Baku. 2 milyon əhali Bakıda yaşayır. There are a lot of places of interest in the city. Şəhərdə çoxlu görməli yerlər var, maraqlı yerlər var. You can find all monuments and palaces here. Sən burada köhnə abidələr və saraylar tapa bilərsən. One of them is the palace of Shirvanshakhs. Onlardan biri Şirvanşahlar sarayıdır. It's the historical center, içəri şəhər. O tarixi mərkəz olan içəri şəhərdədir. All of us know the Maiden Tower. Həməmiz Qız Qalasını tanıyırıq. It is the symbol of Baku. O Bakının simvoludur, rəmzidir. You can see Not only old houses and small streets, but also big houses and avenues. Sən təkcə köhnə binaları, deyil, köhnə binaları, balaca dar küçələri deyil, hətta böyük evləri və xiyabanları da görə bilərsən. There are a lot of museums, theaters and cinemas in the city. Şəhərdə çoxlu muzeylər, teatrlar və kinolar var. Every year visit it visits and enjoys beautiful streets and parks. Hər il Çoxlu turist e, onu səyahət edir, ona səfər edir və onun e, gözəl küçələrindən və parklarından zövq alır. Keçək indi tapşırıqlarımıza. Write the synonym of the town. Aha, write the synonym of the town. Town sözünün sinonimini tapın. Town nə idi? Şəhər. Təbii ki, kiçik şəhərlərə e, town deyirlər və City də şəhər deməkdir. Düzgün variantımız oldu C variantı. Complete the sentence. A place where people go to see films is э insanların ə, yəni filmə baxmaq üçün getdikləri yer. Təbii ki, burada olacaq is cinema. Tick the opposite of the word new. Təzə sözünün əks mənasını tapın. Olacaq burada C variantı old. Fill in the gap with the word from the passage. Mətndən olan sözü boşluğa yazın. The of Baku is the Maiden Tower. E, Baxtının nə isə e, qız qalasıdır. Təbii ki, burada olacaq simvol. The symbol of Baku is the Maiden Tower. Növbəti tapşırığımız Tick the correct sentence. Düzgün cümlələri seçin. There are not any old monuments in the city. Şəhərdə çox e, köhnə abidə yoxdur. E, şəhərdə e, köhnə abidə yoxdur. Abidələr yoxdur. Bəli, bu yanlışdır, çünki köhnə abidələr var. One million people live in Baku. Bu da yanlışdır, çünki 2 milyon idi. Bunları belə səç götürək. Aha, İçəri Şəhər is the historical center of Baku. İçəri Şəhər Bakının tarixi mərkəzidir. Təbii ki, bu düzdür. Tourists don't come to our city. Turistlər şəhərimizə gəlmir. Bu da yanlışdır. Düzgün cavab oldu C variantı. Növbəti səhifə, növbəti tapşırıq. Make up word combination string arrows oxlar çəkməklə söz birləşmələrini düzəldildi. To find tapmaq, to visit baş çəkmək, səfər etmək, to be olmaq, to live yaşamaq. To find özü verib a lot of many months çoxlu abidələr tapmaq, to visit baş çəkmək, olacaq city şəhərə baş çəkmək, to be the symbol Yəni rəmzi olmaq, rəmz olmaq, rəmzə çevrilmək, to live in the city, şəhərdə yaşamaq. Növbəti, write the letters in the correct order. Hərfləri düzgün ardıcıllıqla yazın. Demək burda mən özüm elə kitabın üstündə yazdım. Demək, birinci sözümüz tourist olur, ikinci sözümüz avenue, üçüncü sözümüz isə olur museum. Növbəti tapşırığımız dialoqdan ibarətdir. Complete the dialogue using the box. Kutu daxilində istifadə etməklə dialoqu tamamlayın. Hi Kate, how are you? Salam Kate, necəsən? C variantı gəlir burada. Hi Nelly, I'm fine and you? Salam Nelly, yaxşıyam, bəs sən? Fine. Where are you going? Yaxşıyam. Hara gedirsən? To the cinema. Do you want to go with me? Çinoya gedirəm. Mənimlə getmək istəyirsən? I can't. I'm going to visit my granny. Gedə bilmərəm. Mən nənəmə baş çəkməyə gedirəm. Oh, sorry. Goodbye then. Oh, üzr istəyirəm. Onda sağ ol. Bye-bye Kate. Have fun. Hələlik, Kate. Xoş əyləncələr, xoş istirahətlər. Demək, burada 1-ci yerdə C, 2-ci yerdə B, 3-cü yerdə A variantları uyğun gəldi. Növbəti tapşırığımız Make up sentences, make up sentences with the words from A and B and draw arrows. A və B sütunlarından sözləri seçərək cümlələr düzəldin. My home city is Baku. Bunu özü verib, mənim doğma şəhərim Bakıdır. The Maiden Tower is the symbol of Baku. Ə, qız Qalası Bakının rəmzidir. Many tourists ə, visit our city. Çoxlu turist şəh ə, şəhərimizə səfər edir, baş çəkir. 2 million people live in Baku. 2 milyon insan ə, Bakıda yaşayır. There are a lot of avenues in Baku. Bakıda çoxlu riyabanlar var. Növbəti tapşırığı 10-cu tapşırığı, həkimə kimi esse yazmaqdır. Write about your home city öz doğma şəhərin haqqında yaz. Mən burada boşluq qoymuşam doğma şəhərin yerinə. Yəni siz istədiyiniz şəhəri yaza bilərsiniz. Azərbaycanın gözəl şəhərləri, köşələri, bölgələri var və əminəm ki, burada məni başqa-başqa bölgələrdən izləyən şagirdlərim var. Və hər kəs boşluğa öz şəhərinin adını yaza bilər. My home city is, məsələn, Bakı. There are many places of interest in my home city. Mənim doğma şəhərimdə çoxlu maraqlı yerlər var. Və yaxud da yoxdusa not əlavə eləyə bilərsiz, onu mötərizədə vermişəm. The people in my city are very kind. Şəhərimdəki insanlar çox mehribandır. I love my city. Mən şəhərimi sevirəm. Və yaxud da, əksinə şəhərimizi sevmirsə, sevmirsinizsə, mən şəhərimi sevmirəm deyə yaza bilərsiniz. Təbii ki, İnamuram elə bir insan olsun, öz vətəni sevməsin. Bu A variantı idi. İndi keçək B variantına, mətnimizi oxuyaq. London is a very big city. London çox böyük şəhərdir. A lot of people live there. Orda çoxlu insan yaşayır. London is a green city. London yaşıl şəhərdir. There are many parks in London. Yalan da da çoxlu parklar var. A park is a place where people go to walk. Park e, o yer, elə bir yerdə ki, insanlar orada gəzirlər, cəzmə, gəzmək üçün gedirlər. Hyde Park is a large park in the center of London. Hyde Park Londonun mərkəzində böyük bir parkdır. It's a very popular park. O çox böyük, e, çox e, məşhur parkdır. Every year a lot of tourists visit Hyde Park. Hər il çoxlu turist Hyde Parka baş çəkir. In English parks people can do a lot of things and have a very good time. İngilis parklarında insanlar çoxlu şeylər edə və yaxşı vaxt keçirə bilərlər. They can play football, tennis and other games, ride horses, swim, run or watch with birds. Onlar futbol, tennis və başqa oyunlar oynaya bilər, at sürər, üzər, qaçar və, və ya həmçinin quşları seyr edə bilərlər. They can walk go to their friends or read a book. Onlar gəzə dostları ilə söhbət edə və yaxud da kitab oxuya bilərlər. The people of London love their parks very much. London əhalisi parkını, parklarını, çox, parklarını çox sevir. They enjoy visiting them. Onlar e, ora baş çəkməkdən zövq alırlar. Yəni parka getməkdən zövq alırlar. Keçə idi tapşırıqlarına. Underline the correct title. Düzgün başlığın altından xətt çəkin. A visit to London. Londona səfər. London. London parks. London parkları. The people of London. Londonun əhalisi. Təbii ki, burada parklardan söhbət gedir. Düzgün cavab C variantıdır. Tick the opposite of the word bad. Bad sözünün əks mənasını seçin. Bad nə idi? Yaxşı. E, peace əks mənası olur yaxşı, yəni good. Tick the uh, correct sentence. Düzgün cümlələri se e, seçin. London is a very small city. London çox balaca şəhərdir. Xeyr. Many tourists come to Hyde Park. Çoxlu turist Hyde Parka gəlir. Bəli, bu düzgündür. You can't play games in Hyde Park. Sən Hyde Parkda oyunlar oynaya bilməzsən. Bu yanlışdır. People from the people of London don't like the parks. Londonun əhalisi parkları sevmir. Bu da yanlışdır. Düzgün cavabımız oldu B variantı. Növbəti tapşırıqlarımız. Fill in the gap with the correct word. Düzgün sözü boşluğa yazın. People can ride in Hyde Park. İnsanlar ə, Hyde Parkda sürə bilər. Nəyi sürərlər? Ride ümumiyyətlə nə idi? At sürmək, velosiped sürmək, tələ sürmək və s. E, təbii ki, burada olacaq horses B variantı. Which sentence is correct? Hansı cümlə doğrudur? You can't ride horses in the English Park. Sən English parklarında at sürə bilməzsən. Yanlışdır. The people of London often visit Hyde Park. London əhalisi tez-tez Hyde Parka gedir. Bu doğrudur. Tourists dislike to visit Hyde Park. Turistlər Hyde Parka səfər etməkdən e, nifrət edirlər, xoşlamırlar. Bu da yanlıştır. You can't run or swim in London parks. Sən London parklarında qaça və yaxud da üzə bilməzsən. Düzgün cavabımız B variantı oldu. Növbəti səhifəyə keçək. Write uh, what you can do in London's parks. London parklarında nə edə biləcəyini yaz. Play tennis özü verib, ə, digərlərini də mən qeyd etdim. Ride horses, read books, watch birds. Siz başqalarını da bilirsinizsə əlavə edə bilərsiniz. Növbəti tapşırığımız Uh, write the words from the passage and make up word combinations mətnindən sözləri yazmaqla söz e, birləşmələri düzəldin. To love parks nümunə verilib. To read books, to play games, to watch birds. Bu şəkildə olacaq cavablarımız. Növbəti tapşırığımız dialoq düzəltmək. Can you help me? Of course. What do you want? Mənə kömək edə bilərsən? Əlbəttə, nə istəyirsən? Walk to the corner and the no. Ha, where is the Hyde Park? Hyde Park hardadır. Walk to the corner and then turn to the left. Uh, döncəyə tərəf get, döncəyə get, sonra sola dön. To the corner and then to the left. Döncəyə, sonra da sola dön. Uh, that's right and you are in front of the park. Doğrudur, sən indi parkın qabağındasan. Thank you. Təşəkkürlər. 9-cu tapşırığımız Match the parts of the sentences and draw arrows. Cümlələrin hissələrini uyğunlaşdırın və oxlar çəkin. There are a lot of parks in London. özü verib. Hyde Park is in the center of London. Uh, London is a green city. Many tourists visit Hyde Park. People have a good time in English parks. Bu şəkildə oldu tapşırığımız. Növbəti tapşırığımız yenə də essaydir. My favorite park is Baku Seaside Boulevard. Mənim sevimli parkım Bağı Dənizkənarı Bulvarddır. There are a lot of interesting things there. Orada çoxlu maraqlı şeylər var. I love to walk in this park. Mən bu parkda gəzməyi sevirəm. Siz başqa partlarda bilirsinizsə, tanıyırsınızsa, sevirsinizsə onları yaza bilərsiniz. Bir-iki cümlə ilə e, kifayətlənə bilərsiniz. Növbəti C variantıdır. Növbəti tapşırığımız, növbəti dərsimiz. Gəlin mətnimizi oxuyaq. A department store is a very large shop. Ulivarma çox böyük bir mağazadır. Department stores are very enjoyable places. Uh, ulvermaqlar çox zövqlü yerlərdir. People like shopping deyə. İnsanlar orada bazarlık etməyi sevir. It is easy to see and choose their what you want to buy. Orda almaq istədiyin şeyləri görmək və seçmək asandır. There are many departments in a department store. Women's clothes, men's clothes, children's clothes, shoes, things for kitchen, a food department and others. Bu da, e, yəni univermaqda e, çoxlu şöbələr var. Qadın geyimləri, kişi geyimləri, uşaq geyimləri, ayaqqabılar, mətbəx əşyaları, ərzaq şöbəsi və digərləri. You can buy different things there. Bags, shoes, trousers, dresses, TVs, computers. Ordan e, müxtəlif şeylər ala bilərsən. Çantalar, kostyumlar, ayaqqabılar, şalvarlar, onlar, televizorlar, kompüterlər. If you are going to buy a birthday present for your friend, you can find it there too. Əgər sən dostunun doğum gününə hədiyyə ahtarırsansə, almaq istəyirsənsə, orada onu tapa bilərsən. In the food department you can buy sugar, bread, milk and meat. Ərzaq ə, şöbəsində sən şəkər, çörək, ə, süd və ət ala bilərsən. There is often a tea room where people can have hot tea or a cup of coffee and a cake or a sandwich. Orada, yəni tez-tez çox vaxt belə deyək, çay otaqları olur ki, orada insanlar çay və ya isti çay və ya kofe içə bilərlər, tort və ya sandviç yeyə bilərlər. Keçək çalışmalarımıza. Circle the correct title. Düzgün başlığı dairələyin. Sink for kitchen mətbəx üçün ə, əşyalar, children's clothes uşaq geyimləri, a cup of coffee bir fincan coffee et department store univermağ təbii ki, d variantı düzgün cavabdır. Put a tick next to the opposite of the word difficult. Difficult sözünün əks mənasını seçin. Difficult çətin, easy asan. Fill in the gap with the correct word. Dördcü gün sözü boşluğa yazın. People can buy in the food department. İnsanlar ərzaq şöbəsindən ala bilər. Ərzaq şöbəsindən nə ala bilərik? Təbii ki, ayaqqabı deyil, paltar deyil, kompüter deyil, sugar ala bilərik. Növbəti səhifə. Növbəti tapşırıq. Answer the question. Suala cavab ver. What can you have in a tirom? Sən çay otağında nə yeyə bilərsən? Mas clothes, trousers, a e, sandwich, things for kitchen. E, kişi geyimi, şalvar, sandviç və mətbəx üçün e, əşyalar, təbii ki, burada sandviç. Yeyiləsi şeydir. Take the fourth sentence, səhv cümləni seçin. We can buy many things in a department store. Biz univermaqdan çoxlu şeylər ala bilərik. Bu cümlə düzdür. People ə, dislike to go to a department store. İnsanlar univermağa getməyi xoşlamırlar. Bu yanlışdır. We can buy shoes and bags in a tea room. Biz ə, çay otağından ayaqqabı və çanta ala bilərik. Bu da yanlışdır. It is very difficult to choose things in a department store. Ümər mağazada şey seçmək çətindir. Bu da yanlışdır. Bizdən yanlış cavabı istədi və 3 yanlış cavab var burada. E, məncə burada e, bizdən false yerinə true də cavab istəməli idi. Çünki A, B, C, D variantlar olanda, yəni hərflərlə variantlar olanda, o zaman sadəcə bir dənə variant seçmə şansımız olur. Burda isə üç dənəsi düz oldu, bir dənəsi səhv ola bilsin ki, false sözünü true yazmalı imişlər. Amma siz yenə də false deyəndə bu işləni göstərə bilərsiniz. E, təbii ki, üçü səhvdir, biri düz. Keçdiyi növbəti tapşırığımız: Write what things you can buy at a department store. Complete the diagram. Ünivermaqdan ala biləcəyin şeyləri yaz, diaqramı tamamla. At a department store: shoes, clothes, food, kitchen objects və ya da sinks for kitchen. Belə də yaza bilərsiniz. Və özünüz başqa bilikləriniz də varsa, artıra bilərsiniz. Əlavə qol açıb artıra bilərsiniz. Növbəti tapşırığımız. Where can you drink a cup of coffee, son? Bir fincan kofeyi harda içə bilərsən? In a tea room, say otağında. Match the words to their definitions and draw arrows. Sözləri mənalarına uyğunlaşdırın və oxlar çəkin. A department store, hypermarket, a lot shop, böyük mağaza. A kitchen, mətbəx, a room for cooking meals. buradan bir daha belə gedək. A room for cooking meals. Təzədən çəkək, oxu. Aha. A sandwich. Uh, a two, uh, two pieces of bread with meat between them. Arasında ət olan iki tikə çörək. A dress. jeim, yəni don, a kind of woman's clothes, bir e, bir növ e, qadın geyimi, qadın paltarı. A present hədiyyə. E, Bu nə olar? S in you get on your birthday, doğum günündə ala bildiyin şey, aldığın şey. Növbəti tapşırığımız, put the dialogue in order and complete the table. Dialoqu ardıcıllıqla qoyun və cədvəli tamamlayın. Bunu da qabaqcadan yazdım ə yerlərinə. Demək 4 birinci gələcək. Necə? Can I help you? Oh, yes, please. I want some shoes. Çömək edə bilərəm? Bəli, əlbəttə. Zəhmət olmasa, mən e, ayaqqabı istəyirəm. What size? Color? Hansı ölçü? Rəng? E, 35 brown, please. 35, qəhvəyi, zəhmət olmasa. Here you are. Buyurun. Um, uh, they are all right. How much are they? Mhm, əladır. Yaxşydırlar. Neçəyədir? Yaxşıdır. Neçəyədir? Ayaqqabımı soruşur. Dali də 8-ci gəlir. 20 pounds, yəni 20 pounddan. 5 um, uh, thanks. Can I try them on? Təşəkkürlər. Onları geyinib yoxlaya bilərəm. Oh, uh, uh, 7-ci. Do please. Buyurun zəhmət olmasa. Artıcılıq, baxın, burada qeyd eləmişəm özüm. Ordan seçib götürə bilərsiniz. Növbəti tapşırığımız yenə də esse və sonuncu tapşırığımız da bu. Write why people like to go to department stores. İnsanlar niyə bu vermaqlara gedirlər? Ə e, daha doğrusu insanların hipermarketləri niyə xoşladığını yaz. Department stores are very interesting places. Hipermarketlər çox maraqlı yerlərdir. There are a lot of things that we need. Orda bizim ehtiyacımız olan çoxlu şeylər var. Clothes, shoes, food, household things and etc. Paltarlar, ayaqqabılar, ərzaq, ev əşyaları və s. It is very easy to choose things we need. Orda ehtiyacımız olan şeyləri seçmək asandır. Yəni yenə də bu sizin, hər kəsin essə yazmaq ümumiyyətlə hər kəsin öz şəxsi fikridir. Kim necə istəyirsə, necə düşünürsə eləcə də yaza bilər. Bu da bizim 5-ci sinif ingilis dili dən vəsaiti 7-ci bölməmizdən, birinci hissənin 7-ci bölməsindən ə, bütün variantlar idi. A, B, C variantları idi. Növbəti videomuzda görüşənədək özünüzə yaxşı baxın. Hələlik